Mənim namizədləri siz göndərirlər. Məsələn, deyirəm, olsun kürdəmi 44. Bu məlumatı bizə sivi gəlib. Özü axtardığımız namizəd. Amma çox təəssüf ki, adam ciddi qəbul etmədiyindən sivi göndərməyə. Bunun sivisini nasıl bax? Sivisini yazanlar var ki, nə bilim, Şamaxı 56 yazanlar var, Ayəm Yeraz yazanlar var, Xanım Bəyatlar yazanlar var. Bu kimi sivilər ciddi qəbul olunur. Tövsiyonum budur ki, adı və soyadınızı ehtiva edin, kimi hesabınız olsun. Daha sonra mütləq surətdə CV-də CV göndərərkən mövzu bölməsi var. Siz hansı vakansiyaya müqayisə edirsiniz? Məsələn, deyirəm, əməliyyatçı kassir. Bir HR-a gün ərzində 200-300 yaxın CV gəlir. Və bir HR bir qətli CV-lər baxmayan da 2000 üzərində CV yığar həmin bazasına. Və mənə lazım olan vakansiya üçün namizəd axtaranda sadəcə mövzu bölməsini axtarışıram ki, məsələn, əməliyyatçı kassir. Kim həmin başlığı yazıbsa, həmin sivilə çıxır mən qarşıma. Əgər kimsə mövzu bölməsində vakansiyanın adını qeyd eləməyibsə, o halda həmin CV-yə baxmaq. Çox təəssüf ki. Bu ki, mənim sualım var. Yoxsa hamı Zoom-u bağlayıb gedib, ola bilər. Çox təəssüf ki, kameranı açmayıb. Niyə? Kamera açma imkanınız var mı? Zəhmət olmayacaq. Mən istəyirəm bir sual cavab olsun. Burada olan şəxslər düşünürəm ki, gələcəyin namizədləridir. Bir Nadir sual bəy, var mı? xeyr. Aha, buyurun. Biz söhbət bölməsindən yazırıq. Siz yəqin ki, oradan görmürsünüz. Ona bakmamışam aha, bu yoka bakıyorum bu arada. Bir de sualı versem olar mən. Elbette olar. Buyurun. Dediniz ha, mövzu hissəsində məsəl üçün başlığı yazmalıyıq. Hərdən olur ki, o başlıqları dırnaq içərisində yazırıq. Onun hər hansı bir problemi var, yoxsa yox? Bakın belə deyək, mütləq surətdə vakansiya paylaşılanda əgər şirkət tərəfindən hansı firmada qeyd olunmağa tövsiyə olunursa, onu kopi-paste edib həmin yerə yapışdırmanız daha tövsiyə olunmalıdır. Yəni şirkət sizdən hansını tələb edirsə, o firmada yazmanız xahiş olunur. Aha, təşəkkür edirəm. Bir sualım da var. Buyurun. Şriftlərdə məsəl üçün dediniz ki, şriftlər düzgün olmalıdır. Hansı şriftlər olmalı sizcə daha düzgün olar CV üçün, CV tərtibatında? Tövsiyə olunan 12 və ya 14 ölçü olan şriftlərdir və sizin tərtib etdiyiniz CV əgər Word-dədirsə, siz o Word-u mənə göndərəndə həmin şriftlər mənim notebookumda yoxdursa, sizin CV-nizdə yazılar belə deyək də sırasını itirir və çox kifayət qədər boş görünən bir form alır. Və o halda HR həmin CV-nə də baxmaq istəmir. Bazı bağlayın. Amma siz istədiyiniz şrifti o yazanda və bizə PDF göndərəndə biz çox rahat açıb baxa bilirik. Tövsiyə olunsun PDF olmağı, tövsiyə olunmağı. Teşekkür ederim. Başa düştüm. Ana o zaman baxın kommentlərə, orada sual yazanlar var da. İzah edin kommentlərə. Kimi ildə ad və ata adındır? Belə düzgün xeyr. Sizin ata adınız bizim üçün maraqlı deyil. Bizə lazımdır adınız və soyadınız. Aha. Kimi ildə belə düzgün xeyr, düzgün deyil. Ad və soyadınız ata olmalıdır. Mən sizə razıyam ki, bəzi hallarda olur ki, həmin ad və soyad artıq qısa olmuş olur. O halda ad və soyadı məsələn Nadir Xəlil olsa, o həmin belə deyək də mail hesabı saxlayıbsa, o halda sonuna 2 dənə vur, 3 dənə vur artırıb göndərə bilərsiniz. Bir də sual yoxdursa, səsləri bağlamanızı xahiş edirəm ki, səs tələbə səs gəlmiş. Aha. Bir də qaldı ən son versiya. Deməli, birinci oldu, CV-də ad soyad olmalıdır, CV-niz PDF olmalıdır, düzgün Gmail adından istifadə eləməlisiniz, sizinizə başlıq olmalıdır və ən son məsələ bu ki, bir müəssisəyə CV göndərsinizsə, CV-nin çalışan günün birinci yarısı göndərin. Səhər saat 9 ilə 12 ilə qalın. Bunun səbəbini bilən var mı? Xeyr. Desiz daha geçen yanar. Əlbəttə. Bir çox HR-ların telefonlarında, şəxs telefonlarında, iş telefonlarında kimi hesabı açıq olur. Gecə saat 2-də, 3-də, akşam saat 5-də, işdən sonra mail göndərəndə HR-ın telefonu bildiriş gəlir ki, filan şəxs sənə CV göndərir. Və həmin şəxs qeyri-ciddi qəbul olunur. Çünki iş vaxtları var. Əgər eləm siz, yenə deyirəm, bir HR-ın 6-da vaxtı səhər saat 9 ilə 12 ilə qalır. İnanın ki, saat 12-dən sonra orada iş çözülür. Sizin orada səs var, xiyomidadır. Əgər sual yoxsa bağlayacağım, səs bağlı zəhmət olmasın. Saat 12-dən sonra göndərilən CV-lər demək olar ki, qalıb elə CV bölməsində. Ona baxmağa vaxtımız olur.
Günün birinci yazı daha tövsiyə olunan ki, səhər saat 9-13 qədər göndərsəniz, həmin sivilə qəbul olunur və dəyərləndirir. Tövsiyə olunan müsaadır. Gecə saat 2-də işlemə sivil göndərəndə, yeni bir sizin ciddi qəbul olunmaz. Sizin qaç baxmazlar, çox təsir ki. Bura kimi sual olanlar? Ümid edirəm, sizi məyus edirəm mənzə alıram. Sizinlə tam səmi danışacağım. Geçen növbətçisinə. Tamam. Akşamınız hayır. Akşamınız xeyir. Teşekkür ederim webinar için. Benim bir sorum olacaktır. Ben onu sonunda vereyim yoksa indi verebilirim. İyi haberiz. Bu CV'nin gönderilmesine dair vaxta dair olacak sualım. Belə bir platformalar var ki, misal üçün Gmail veya e-mail vasitəsilə göndərilmir. Sadəcə şirkətin öz belə deyim, kariyer portalında CV için müraciət olunur və yaxud da Glory saytında olur müraciətlər. Bu halda CV'nin 9'dan 10, çok özür istedim, Xiaomi adlı bir grup yoldaşımız mikrofonunu açıp o ses narahatçılık edir. Onu bir söndürseydi yaxşı olar, unutamasam. Bəli, ben misal üçün Glory portalında bu halda 9 ile 10 9 ile 1 arasında gönderilmesi CV. Yani her hansı bir negatif bir təəssürat ola bilər mi? Ve bir de böyle bir sorum olacak. 9'dan tez, misal üçün 7'den 8'de gönderildikten e-mail ünvanını. Bu halde necə yani təəssürat ola bilər? Bu təəssüf ciddi qəbul olunur. İş saatlarında. Məhz Glory'da da eyni. Glory veya yaxud digər bir kariyer portalındadır. Çünki onların bu axı onların Gmail'ı deyil. Mən sizə razıyam ki, kimi hesab olmayan ümumi portal olanda onun problemi yoxdur. Çünki o ümumi yığılı həmin saytın serverinə. Onunla bağlı problem yoxdur. Onu sınav göndərə bilərsiniz. Amma kimi ilə göndərən isə saatda qeyd olunmalı. Ya məsələn deyirəm siz sayt üzərindən keçəndə hər bir şirkətin database var da, datalar yığılır. Nə zaman ehtiyac olanda ora sorğu verirlər, oradan datanı əldə edirlər. Ona basmışsınız yoxdur. Amma kimi ilə bağlılığında isə qeyd olunan saytı deməmiz daha faydalı. Anladım, oldu. Çok sağ olun. Sağ olun. Bu da CV nədir? Doğru bildiğiniz yanlışlar. Vakansiya uyğun CV tərtibatı da müsahibələr olur. Ümumiyyətlə, müsahibədə iştirak edəniniz var aranızda? Bəli, mən iştirak etmişəm. Tamam, əla, səs sorularını azaldı biraz. Baxın, burada punktlar var. CV şablonu olmamalı. Bununla bağlı əlavəsi olan var. Niyə şablon olmamalı? Baxın, girdiniz Google'da. Buyurun, Ha. anlatın. Yani her kəsdə eyni olanda ciddi qəbul olunmur diye düşünürüm. Baxın, belə qeyd edeyim də, əgər siz bir dizaynersizsə, hamının gönlək bir CV göndərsəz, sizin sizə baxmayacaq, şablon formu. Çünki bir dizaynerin ilk əli şey, onun əli CV-sidir. Və hər bir HR-ın göz yaddaşı var. Bir CV-yə bir dəfə baxdıq, kifayət edib. Bunun nə üçün diqqətlə deməyinizi kifayət edirəm? Printimi sağlayacağım sizə. 11 il məktəb oxuyursunuz. Plus 4 il bakalavr oxuyursunuz. 1-2 ildə magistr oxuyursunuz. Neçə ilədir? İlədə 17 il. Və siz 17 ildə əldə etdiyiniz datanı CV-yə daxil edirsiniz. Və bir HR sizin 17 illik fəaliyyətinizi CV üzərindən 20 saniyə ərzində dəyərləndirir. Maksimum 20 saniyə. Görürsünüz, siz nə qədər ideal olmalıdır ki, sizin 17 illik datanızı 20 saniyə ərzində düzgün dəyərləndirə bilirsiniz. Çox önəmlidir. Siz də ad və soyadınız CV-də səhv edən insanlara ciddi qəbul edirlər. CV-sini açıb baxa olarmı? Əlbəttə çıxır. Yaxşı. Bir sualım var. Çox maraqlı bir sual var. Sizcə insanları CV göndərməkdə mütləq ingilis dilini yazmağa nə vadar eləyir? Yəni ki, ingilis dili üst səviyyədir, belə düşünürəm. Yəni belə Yəni deyək də. Ümumiyyətlə, bir CV ya olmalı Azərbaycan dilində, ki da olmalıdır ingilisi, beynəlxalq dil. Əgər CV göndərici müəssisə, yerli şirkətdirsə, Azərbaycan şirkətdirsə, o halda sizin ingilis yazmalı ehtiyac yoxdur. Varsa ailəsiniz, çünki mənim ailəsi var. Əgər mənim göndərici şirkət yerli şirkətdirsə, ingilis göndərimizə ehtiyac yoxdur. Bir mənə olaraq. Çünki bütün HR-ların bir çoxu zaten ingilisini çox da yaxşı bilmirlər.
Özü nəsə məcburi mənası yoxdur. Əgər siz göndərsiniz BP-yə, Sokara, Big Four şirkətlərinə, Deloitte-ə, PwC-yə, KPMG-yə, Kaspi Magna, bu göndərsinizsə, bu benefaktor şirkətlərdir. Mütləq surətdə ingilis göndərməlisiniz. Amma bir seviyyənin yarısı ingilis dilində, yarısı Azərbaycan dilində uyğun deyil. Çünki məsələn CV-yə baxın, CV-nin dili Azərbaycan dilindədir, amma adam alt sıradan ingilis dilini yazır. Bu ortografik səhvdir, düzdür. Çox təəssüf Bəli. ki, həmin CV-yə yazı format ölçülər günümüzün tələbləri dəyişir. Kreativ insanlar üstünlük verilir hər zaman, amma bir CV-də maksimum bir, maksimum iki rəng olmağa tövsiyə olunur. Rəngarəng yazmaq, qırmızı, yaşıl, bol, sarı, tüm əhlaka ehtiva eləmək o qədər yaxşı deyil. HR-ın gözün yoxdur, onu oxumaq istəyir. Tövsiyə olunan budur ki, açıq rənglərini istifadə edəsiniz və maksimum iki rəng olsun. Qısa və dəqiq olmalısınız, net. Bununla bağlı mən onu qeyd eləmək istəyirəm ki, sizə. Deməli, əgər bir şirkətlə bağlı və yaxud məsələn, iş təcrübəniz yoxdur, amma ki, İstəyirsiniz ki, bütün hər şeyi yazasınız. Yenidən, bir CV tövsiyə olunan bir səhifədir. Okey, mümkün olmalı halda iki səhifə eləyə bilərsiniz. Amma da bütün datalarımı yazın, bütün sertifikatlarımı yazın, 300-dən sertifikatımı 300-dən o yazın, baxacaqlar, bu uyğun deyil. Və tövsiyə olunan budur ki, siz hansı şirkətlə müqayisə edirsinizsə, vəzifəyə uyğun sertifikatınızı da qeyd edirsiniz. Və iş təcrübənizi qeyd edirsiniz. Müqayisə olunan vəzifəyə uyğun olmalı. Misal üçün deyirəm sizə, ixtisasınız kimya mühəndisidir və siz müqayisə edirsiniz insan resurslarına işləmək istəyirsiniz. Sizin sizinizi sadəcə sizə dəyərləndirəcəklər. Düşünürəm ki, yox. Bəs niyə CV göndərsiniz? CV göndərməyin. Səbəb bundan ibarətdir ki, mən sizə belə izah edeyim. Dəqiq özü göstereyim. Məsələn, deyirəm, siz kimya müəllimisiniz, sizin öz insan resurslarına HR baxır ki, bu adam uyğun deyil də, nə ixtisası uyğundur, nə bununla bağlı kurs falan bitirir, nə bu iş təcrübəsi var və sizin keçirir. Üstünə bir 10 gün keçir, həmin şirkətdə ixtisasınıza uyğun bir iş çıxır. Və siz yenə CV göndərirsən müəssisə. Göt baxır ki, bu hansı vakansiyaya olduğu CV göndərir. Demək, bu adam ciddi adam deyil. Və siz öz şansınızı itirirsiniz. Dürüstlük önəmlidir. Çox önəmlidir. Çünki zaten sizin CV-niz ideal ola bilər. Ola çox yaza bilərsiniz. Adam sizi müsahibə çağırganda. Müsahibədə CV yazılan üstə düşməyəndə çox təəssüf ki, müsahibəniz oğlu olmayacaq. Misal üçün deyirəm, siz o yazmışsınız ki, mən palyaq dedim bilirəm. Gəldiniz müsahibəyə. Adam deyir ki, palyaq dilində danışa bilərik. Öğretmen cevap verebilmeyeceğiz. O halde o yazmıyor. Bununla bağlı əlavəsi olan var. Əslində mən o halla qarşılaşmışam. Çünki bir dəfə müsahibədə iştirak etmişəm. Əslində özüm yox, sadəcə qıraq bir nəfər idi. Mən də HR-ın yanında durmuşdum. Dedi ki, rus dilini bilirsiniz, orada qeyd etmişsiniz. Dedi ki, bəli. Dedi, danışa bilərik sizin dediyiniz kimi. Danışa bilmədi. Yəni salamdan başqa özür istəyirdi. Ondan başqa heç nə bilmədi. Dedi, onda niyə qeyd eləmişsiniz? Yəni bilmirsiniz. O da Bəli. duruxsuz qaldı. Yəni heç nə deyə bilmədi. Razıyam. Ümumiyyətlə, yenidirəm, bəzi hallarda müsahibə dəvət üçün biraz mübarizə eləmək olar. Məsələn, deyirəm, mən kitab oxumağı xoşlayıram. Tamam, əgər müsahibə sizi çağırır varsa, heç olmazsa oxuduğun kitabların, adı soyadının, müəlliflərin, əsərlərin yadda saxlanır. Mübarizə eləsən belə, müsahibə cavab verirsənsə, okey, bunu demə. Əgər yoxdursa yazmayın. Və bir də bir data sizin əleyhinizədirsə, məsələn, deyirəm, sizin sürücü vəsiqəniz yoxdur və yazmışsınız ki, sizin mənim sürücü vəsiqəm yoxdur. Çünki bu data sizin əleyhinizədirsə, sonra yazmayın. Məsələn, deyirəm, mən hərbi xidmətdə olmamışam. Bu sizin əleyhinizə olan bir datadır. O yazmayın. Kimsə sizi məcbur eləmir ki, öz lehinizə olmayan bir datanı yazasınız. Çünki bu datasının xeyrinizə onu yazın. Ya xeyrinizə deyilsin onu yazın. Var ən sonunda e-mail adresi, ad və soyadınız olmalı. Məsələn, deyirəm, tutan namizədin adı Murad Həsən oldu. Bizə CV gəlib Səbinə Əhmədova. Meylin adı xanım adıdır, amma CV-nin içərisində bəy. Ciddi qəbul edilməyəcək.
Və bir çox hallarda olur ki, xanımlar ailə vəziyyəti qurandan sonra öz soyadlarını dəyişirlər və kimin hesablarını dəyişmirlər. Misal üçün, biz baxırıq ki, bizə kimi gəlir Səbinə Əhmədovadan, amma sizin içərisində olan şəxs Səbinə Kərimova. Ad və soyad üstə düşmədiyindən bəzi halda sual yaranır. Tövsiyonum budur ki, ailə vəziyyəti qurandan sonra sualınızı dəyişsəniz, o halda kimin hesabınızı dəyişir. Mən bunları göstərdim sizə. Şimdi de gözüm istedim. Siz de bunu çok sevdiniz. Değerlendirme var. Hayır. Niye? Sebep? Yani ad soyad yazalım buradan. Başka? Word formatında da PDF formatında değil. Evet. Daha sonra da yazışıyor ki, valla bu CV yeni CV'di, beşinci CV'di, öyle yazıyor. Hayır, bu da yani geri bir şeker misin? Ders bu, şekilli CV'di. Evet. Yok. Yaşşı, ders bu. Adın orada ad soyad gelseydi daha yaxşı olurdu. Ders bu, my CV, benim Değil CV'di. Ders bu, necə CV'di? mi? Axtıncı. Yani çok garip bir şeker. Adam deməli CV-sini göndərə bilməyib, CV-sini screenshot eləyib, bizə elə göndərir peki formatında. Və bu da onun adıdır. Yenə deyirəm sizə, göndərdiyimiz CV-lər hələ ki gün işığına çıxara bilən CV-lər. Məndə elə CV-lər var ki, təsəvvür eləməsiniz ki, belə bir CV gəlirlər insanlara. Sizdə necə bir CV-dir bu CV forması? Yani bir de gönderilenler var ama Word PDF formatında ve daha bir iki sayfada mezmunluğu kısa olarak, peşekar olarak giydirilmesi daha meksik uygundu. Aha. Bak mesela bu Hem de CV'yi şişler adamın göz yorgunluğuna sebep oldu. Yani adam bakmak düzeyim. istemiyor. Bak siz öyle bir bakarsanız bu CV'yi düzlüyor. CV'ye bakmak istiyorsanız. Tabii Yok ki yok. değil. Gözüm ağrıdı bakan kimi. Bəli. Bak bu iki bazı mesela bak. Ümumiyyətlə bu CV formatı təqdən bir 10 il, 12 il bundan qabaq trendli olan CV'lərdən biriydi. İndi burada mesela budur ki bu Word'da yine. Bakın orada bəzi şirketler var. Olan məndə olmadı ondan. Altın qırmızı xəttlər çıxır, göy xəttlər çıxır. Və insanın gözü yoxdur. Və onun üçün mən gedirəm, dördə CV göndərəndə qarşı tərəfə narahat edir. Bu necə bir CV-dir? Çok peşekti bu. Aha, Tam da başka. düzeltilen bir seviye yok. Bəli, doğrudur. Aha, başka. Bence özü düzeltse Word'de, sonra PDF'e kaydet etse, evet daha peşekar olacak. Çünkü insan bir seviyesinde özü düzeltir ve özü bu CV'de özü bütün namazları özü gibidir. Herhangi bir şablondan istifade etmir. Bu geleceğe işçinin işinde peşekar yanaşmayı gösterir. Aha, aydındır. Daha sonra və CV ümumi sıx deyil. Yani sıktı ha. Sən bu gözün yolu doğrudur. Yani. Bəli, çox tatlı daxil. Bəs bu CV? Dediğimiz kimi bir önceki vurguladığımız CV kimi evveler trendde olan ama şimdi hiç de trendde olmayan bir CV yok. Aha. Daha sonra burada suallar var. Bu suallara cevap verin. Suallara sonra ilgisini hər kəs yaxşı. Bəs bu saatte sizi göndermek uygun değil, elbette ki uygun değil. Daha sonra mən asan xidmətdə müsahibədə iştirak etmişim. Mən də iştirak etmişim. Hətta olan dövlət quruluşu olmuşum. Aha. İnkişaf etmişim. Müsahibədə iştirak etmişim. Başka bir sual var. İştirak etmişim. Məndə Unibankda olan ehtisat dedi. Gəlin ingilizce devam edək. Ama dili bilmirdim deyə problem bilirdim deyə problem olmaz. Sədi yoxdur. Tamam. Əgər dili bilirsinizsə nə gözəl. Bu dəqiqə dili bilən insanlar daha ön plandadır. Daha sonra sizin növbəti sualdır. Bəs bu CV necə bir CV-dir? Sıxdı, hərflər xırdadı. Xırdadır. Aha, başqa? Bir Hmm. de Başka? bizde Ha. şekli uygun değil. Evi futbol meydanında adam. Niye bunu değişir şekil? Şekil mi, ele bir mi, fotoda özü için çekilendi. Üzü aydın görsənmir.
Elə bir müəllim futbol meydançasında olub, gol atandan sonra şəkil çəkdirib onun üçün. Yəni yaxşısı bir sualdır. Tutalım mən getmişəm Red Bull'a. Red Bull, Bizon, Fu, oldu işləməyəm. Getmişəm kostyumla, qalstukla. Üzüm sələqəli təmiz. Mən işə qəbul eləyə sizə. Çox o süitdə olanda, üniformda, o da biraz yəni əslində xoş qarşılanmır rekrutlar tərəfindən. Lakin getdikdə yaxşı olar ki, şirkətə getdikdə həmin şirkəti araşdırma, ümumiyyətlə onlarda üniforma varmı? Ayrıca misal üçün bir çox şirkətlərdə cümə günü sərbəst gün olur. Sərbəst gün necə olur? Misal üçün cins şalvarla gəlməkmi və yaxud geri peşəkarcasına? Yəni daha öncə araşdırıb elə getmək daha məqsəd olmalı. Bəli. Hər bir şirkətin bir tərzi var, bir yanaşması var da. Xan dediyi kimi siz bazarı araşdırmalısınız. Şirkətin tələbləri nədir? Əgərlərimiz sizin davranışınız, hərəkətləriniz, həmin şirkətin korporativ qaydalarına uyğundursa, sizi işə qəbul edəcəklər. Uyğun deyilsə, işə qəbul edəcəklər. Axtarılan insan olsanız belə. Misal üçün deyirəm, mən biz ona getsəm, Red Bull'a getsəm kostyumla, məni böyük ihtimalle işə qəbul edəcəklər. Çünki həmin şirkətdə crazy'dir. Yani böyle deli adamlar aktarlar. Sözün yaxşı mənası. Mən o geçsən futbolka ilə, bəlkə mən işə qəbul edilir. Ondan asan xidmətə futbolka ilə geçsən, yəni ki mən işə qəbul edilməz, düzdür. Bir müddət Bəli. misal deyirəm. Mən əvvəl asan xidmətdə işləmişim. Dövlət qulluqçusu olmuşam. Asan xidmət bizim üst tərəfli olmalı, saqqalsız olmalı. Ama indi hal-hazırda mesela olup çalışmam. Mesela olup deyir ki, sənin üzün saqqallı olsa olar. Bizim üçün problem deyil. Hər bir şirkətin korporativ tərzi var, korporativ yanaşması var. Siz onunla uğraşmalısınız. Əgər şirkət buna okey verirsə, olar. Bu sirrlə barmasına var. Siz baxsanız bu sirrdə, bu sirr gönderen şirkət özü bir dizayn. Bir dizaynerin sirrisi kifayət qədər kreativ olmalı. Onun sirrisi əgər üçün şəkil, üçün dövrə olsa, kostüm şalvarı, qalstukda. Bəlkə onu işə qəbul edəcəm. Çünki bir dizaynerin əl işi onun CV'sidir. Və adam mümkün qədər kreativ olmalı. Dizaynere göre hele de kreatif bir CV değil bence. Bəs şəkli necə? Şekilde de bir kreatiflik yoktu. Yaxşı. Bu sizin yanaşmanız Məncə var pis mı? deyil ama. Yəni dizaynerə görə uyğundur. Düşünürəm. Yanaşmalar başka. Razıyım, razıyım. Sen ne bəzi sayfalara? Burada var mı? Bunun nümunə formaları. Bir CV-də olmazsa olmaz datalar var. Yenə deyirəm, CV-nin bir şablonu yoxdur. CV-ni istənilən formada dizayn edə bilərsiniz. İstəyirsiniz ad soyadı yuxarıda yazın, siz aşağıda yazın. Özünüz asılı. Amma olmazsa olmaz datalar var və bunların da önəmi var. Bir CV-də mütləq surətdə ad soyad qeyd olunmalı. Ad soyad. Doğum tarixi qeyd olunmalı. Etik olmasa belə doğum tarixi qeyd olunmalı. Elə müəssisələrdə elə vəzifələr var ki, onlarla bağlı yaş limiti var. Misal üçün deyirəm, sizə lazımdır ki, resepsiyon axtarırsınız və kifayət çirikli olmalıdır, güləbüzlü olmalıdır. Adamın yaşı üçün maksimum 30 olsun, 30-dan yuxarı olmasın. Və siz CV göndəriblər, həmin şəxsin 45 yaşı var və CV-sini adam qeyd eləmir də, mənim doğum tarixim budur. Və siz onu çağırmışsınız müsahibəyə və baxırsınız adam 45 yaş var, mənim tələblərimə uyğun deyil. Bu halda sizin sizinizə baxmayacaq. Əlaqə nömrəsi tövsiyə olunan bir əlaqə nömrəniz olmalı. Amma CV-yə tutub 5 dənə əlaqə nömrəsi yazmayın da, siz ciddi qəbul edəcək. Bir maksimum 3 nömrə qeyd edə bilərsiniz. E-mail adresiniz olub CV-də, hərbi mükəlləfiyyətiniz, yenə deyirəm, hərbi xidmətdə olmuşsunuzsa, bu qeyd etmə hərbi xidmətdə olmuşsunuz. Və əgər hərbi xidmətdə olmamışsınızsa, bu halda onu yazmayın. Çünki bu data sizin əleyhinizə olan bir datadır, əgər olmamışsınızsa. Zaten sizin müsahibə çox güzel, müsahibə de olmuşsa olmamışsa, ama müsahibə kimi yalnız sizin müsahibə çağırsınlar. Ünvan qeyd olunmalıdır. Nə üçün qeyd olunmalıdır? Siz harada yaşayırsınız? Misal üçün deyirəm, siz yaşayırsınız Şamaxı şəhərində, ama sizi çağırırlar Bakıya bayraq satırsınız. Əgərlərəm, siz müqayisələrimiz Azərbaycan tutalım. Əgər siz o Şamaxı rayonu şəhərində qeyd eləsəydiniz, sizi Şamaxı rayonunda Azərbaycanın nümayəndəliyi yönləndirdi. Bir də Bakı gəlməzdiniz. Və ya da sizi Bakı çağırmazdı.
Rayonu işlənsə həll edəriz. Onun üçün uyğun önəmlidir. Sürücü bəs gənc varsa qeyd edeyim, yoxdursa, yəni yoxdur yazmında, əleyhizə onda da olmaz. Deyirsən, burada Nərgiz xanım səs açıldı, Nərgiz Kazımova, yəni səs fəaliyyət sənəmi olmasa. Sosial şəbəkə ünvanı, LinkedIn hesabı olan var. Bende Yəni, var. var. Bende. Kimdə yoxsa Mənim mütləq de var. açsın. Mütləq açsın. Tam səmimi deyirəm, bəzən adamlar sizi göndərirlər. TikTok hesabını qoyanlar var. TikTok videolarını qoyanlar var ki, mən TikTok edirəm. Ciddi qəbul edin. Biz Facebook ilə ciddi qəbul edin. Tövsiyə olunan bu ki, LinkedIn. LinkedIn kifayətlə ciddi platformadır və orada iş adamları olur və ancaq rəsmi yazışmalar var. Tövsiyə olunan LinkedIn hesabı qeyd olunmalı. Əgər yoxdursa, yazmayın. LinkedIn de elə bir CV'dir de demək olar ki. LinkedIn bir platformadır. Sosial Sadəcə demək istəyirəm ki, orada məlumatlar var deyə, yəni düzdür, CV deyil, prosta da yəni. düzsüz, razıyam. Olar ki, mənim belə deyək. Məsələn, deyirəm, sizin müsahibə çağırmamışdır. Heç siz CV göndərməmişsiniz. Misal üçün, siz göndərməmişsiniz. Mən girib tamamen vakansiyonlar, mən axtarıram. Ofisə işə qəbul rəhbər axtarıram. Girib LinkedIn axtarış verirəm. Sizin profilinizi çıxıb mən qabarlam. Mən girib sizin LinkedIn profilinizi incələyirəm. Görüm, bu adam harda işləyir, neyini, nə iş görür, son paylaşdığı post nə olur, faydalı adam, faydasız adam, üç məsələ araşdırılır. Qanuncu hazırlıq gözlənilməlidir. Bununla bağlı arabası olan var. Bir sual verə bilərəm. Əlbəttə. Mən hərbi vəzifəliyəm, ehtiyatda olan hərbiçiyəm. Mən bilmək istəyirəm ki, məsələn, mən xüsusilə qeyd etməliyəm ki, hərbi mükəlləfiyyətli olduğumu. Məcbur deyilsiniz, xeyr. Xanımlar xüsusən məcbur deyil. Siz yazın, istəyirsiniz yazmayın. Yəni, bəylər üçün hərbi xidmət olub o yazılmağa daha nədir. Amma xanımlar üçün o qədər zərbi deyil. Oldu, çox sağ ol. Sağ olun. Xanımcı hazırlığı nə üçün gözlənməlidir? Bir şəxs sizin sizinizə baxarkən, baxır ki, bu adam tam 2015-ci ildən işləyir, indi hal-hazırda 2023-cü ildir. İş yeri dəyişirmi? Vəzifə artımı olur mu? Məsələn, adam gedib baxır ki, bu adam işləyib, bura saç kassir işləyib, sonra bir müəllim işləyib, sonra kassir işləyib, sonra mağaza müdür işləyib, indi gəlib elçi almaq istəyib. Baxır ki, bunun işlədiyi yerlərinə müqayisə edib vakansiya üstə düşmür və sizin sizi ciddi qəbul edin. Və yaxud adamla baxırlar ki, adam birinci işləyib, işçi mütəxəssis, sonra olub mütəxəssis, sonra olub aparıcı mütəxəssis, sonra təzədən olub kassir və yaxud olub pisi mütəxəssis. Və adam qabağı yox, geri gedib də. Bu halda yenilirəm sizin CV'niz, bu halda baxalım. Tarixi dəqiq olmalıdır. Adamlar bilməlidir ki, siz hansı tarixlərdə, hansı müəssisədə işləmişsiniz. Əgər elədir, sizin bir müəssisədə işlədiyiniz müddət bir ildən azdırsa, dəqiq tarix qeyd eləmir. Bu sizin əleyhinizədir. Məsələn, siz işləmişsiniz 2023-cü ildə 2 ay. Ona da 2 ay olaraq yazmayın. Yazın ki, 2023-cü ildə işləmişim. Bu yalan data deyil. Biz həmin ildə işləmişiz. Amma 2 ay yazanda baxırlar ki, bu adam loyallığı yoxdur da. Kərlə soru işdən çıxıb. Bununla malı bir yanaşma deyəcəm sizə. Daş dövrünə baxası olsa, yəni ənənəvi insan yoxsulana baxası olsa, əvvəllər tez-tez iş yerini dəyişən adamlar o qədər ciddi qəbul olunmuyor. Düşünün ki, bu adamın loyallığı yoxdur. Həmin şəxs tez-tez iş yerini dəyişir. Amma müasir insan yoxsulana bir başqadır. Müasir insan yoxsulana deyir ki, bu adam öz üzərində işləyir. Məsələn, tövsiyə olunan budur ki, bir il, maksimum 2 ildən işinizi dəyişəsiniz. Adam bir iş yerinə qaldı, eyni vəzifədə qalsın və iş yerini dəyişməsinizsə, bu halda bu da pasiv işçi statusunda yaşayır. Tövsiyəm budur ki, iş yerinizi dəyişəsiniz, müəssisəni dəyişəsiniz ki, yeni nailiyyətlər əldə edəsiniz. Vəzifə ötəşdə uğrana bilər. Bu da çox vacib məqamların biridir. Misal üçün deyirəm, sizin vəzifəniz resepsiyondur. Yazmışsınız ki, məsələn, deyirəm, mən qonaqları qəbul edirəm, sənədləri işləyirəm, vatan sistemə daxil edirəm, müdürə çay verirəm, nə bilim, yerləri təmizləyirəm. Baxacaq ki, bu adam öz öhdəliyi yox, başqa işləri yerinə yetirir. Və öz iş öhdəliyini bilməyən insanlar da ciddi qəbul olunur. O halda yenə sizin sizə baxmayacaqlar. Əgər iş öhdəliyinizi qeyd edirsinizsə, bir və ya iki punkt qeyd edə bilərsiniz, amma həqiqətən bu sizin iş öhdəliyiniz olsun. Bəzi adam olur ki, elə məsələ var ki, adam HR-da vəzifəsi həm mühasibin işini görür, həm nə bilim, kassirin işini görür, nə bilim, həm HR-ın işini görür. Qarşılıq bir günədə də o yazanda adam ciddi qəbul edir. Başım sual olan var. Dəyim ki, var. Mənim sualım bir de
Bir-iki ehtimal olacaq. Siz orada təcrübə bölməsində xronoloji tarixçəni 2025-dən və aşağı 2000, yəni ki 25-ci il 2031-dən daha öncədir. Amma bu yuxarıda qeyd olunur. Lakin mən bir çox webinarda qoşulduğum webinarlarda özüm də araşdırma edərək görmüşəm ki, əslində əksinə olmalıdır. Yəni nə demək istəyirəm? Misal üçün, keçmiş aşağıda olmalıdır və cari tarixə uyğun olaraq yuxarı getməlidir. İzah Bəli. edə bildim mi? Yəni, Gelebilir. amma siz nümunədə belə qoymuşsunuz. Yəni, siz bununla vurgulamaq istəyirsiniz ki, əslində mən dediyim kimi yox da, yəni burada qeyd olunan kimi lazımdır mı etmək? Bir dənə deyelim, burada bazı məsələlər də müqəddir. Mən sizin fikrinizdən razıyım. C-nin bir şablonu yoxdur. İstər bunu dizayn edə bilərsiniz. Burada əsas məqsəd bundan ibarətdir ki, o ehtiyac baxmalıdır ki, bu köhnə tarixdən yeni tarixinə vəzifə artımı olub mu, olmuyor. Siz dediniz məsələ köhnəki iş yerlərindən, cari vəziyyətlə bağlıdır. Amma bu CV-də göstərilən tarixlər isə gələcək vaxtla bağlı olan tarixlərdir. Gələcəklə bağlı proqnoz. Ya məsələn deyirəm, adam Tamam, mən CV-sinə qeyd anladım. edir. Bəli. Adam tam CV-sinə qeyd edir ki, məsələn deyirəm, 2023-cü ildir, düzdür. Mən işə qəbul məsələn deyirəm, HR VP olaraq. Mən 2 ildən sonra olacağım məsələn müdür. Nə bilim, 3 ildən sonra mən filan şirkətin müdiri olacağam. Adam özünə bir qarşısına hədəf qoyur ki, mən neçə ildən sonra hansı vəzifəni daşıyacağım. Amma yenə deyirəm, bununla bağlı bir məhdudiyyət yoxdur. Ümid edirəm, Mən sual de bir sual cavablandırır. verebilirim. Əlbəttə, buyurun. Mən evi 2019-cu ilin may ayında bir aylıq iş idi futbol stadium oteldə elə bir futbol oyunları ilə bağlı işin özü bir aylıq iş idi. Mən ona görə CV-mdə onu xüsusilə qeyd eləmişəm ki, bir aylıq iş idi. Yəni məndən asılı deyil də bu iş müvəqqəti bir aylıq iş idi. Onu qeyd eləməyim, yazım 2019-cu ildə falan işi də işləmişəm. Ümumiyyətlə, bir aydırsa yazmanız zəruri deyil, ümumiyyətlə o yazmıyor. Mən sırf o sahə üzrə müraciətlərim olur deyə Bir müraciət aydır yenə o sıfır kabul edilmeyecekler. Yenə əgər müqayisədiniz vəzifələrlə həmin o bir aylık təcrübə üstüne düşürsə, yazmak istəyirsinizsə, o halda bir ay yazmayın da, onu həmin il kimi yazın. 2019-cu il kimi qeyd edin. oldu, çok sağ ol. Sağ olun. Daha sonra aha. Üniversite ortalamanızı qeyd edə bilərsiniz. Bu da bir göstəricidir. İngilis dili və rus dili bilir. Aranızda dili bilənlər var. Bəli. Bəli. Aha, hansı dillər bilirsiniz? Rus dili və ingilis dili. Rus dili, İngilis. İlk Mən öncə daha çox bunu... ingilis dili, az dili, çox deyil Rus dili. Yəni Rus dili daha təkmil deyil. Teşekkür ederim. Bunu qeyd etmek istedim ki, ümumiyyətlə iş dünyasında Rus dili ve İngiliz dili bilen insanlar xarici dil bilmiş sayılır. Rus dili ve İngiliz dili bu dəqiqəki dövrdə yani xarici dil statusunu daşımır. Onlar bizim ikinci ana dil statusumuzu daşıyor. Yani iş dünyasında, emek pazarında İngiliz dili ve xarici dil insanlar fərqlənmirlər. Bununla bağlı əlavəniz var. Bu fikri birinci dəfə eşitdim. Bəli. Çox təəssüf ki, Rus dili İngilis dili insanlar artıq bazarda orada fərqlənmirlər. Çünki bunu əksər insanlar bilirlər. Əgər siz Rus dilini, Rus dilini, Çin dilini, nə bilim, Portuqal dilini, nə bilim, Alman dilini bilsəz, bazarda, əmək bazarında bir sıfır öndəsiz. Əməkçilər olaraq yox. Və bunu da qeyd eləmək istəyirəm ki, bu sualınızda yazırlar, mən türk dilini bilirəm. Azərbaycan türk dilini bilməyən var, amma türk şeylərinə baxırlar. Düzdür? Yəni, türk dilindən bağlı beynəlxalq sertifikatınız varsa, türk dilini bilirəm yazın. Əgər yoxsa yazın. Çünki seriallara baxıb kürt cümlə türk dilini öyrənmək, türk dilini bilmək anlamına gəlmir. Size terminolojiden ile sorular verirler ki, Türk dilinde cevap vermez. Türk dilinde çok yazmıyor. Yaşı? Razılaştık. Tamam. Oldu. Bize bu şekilde.
Karpatasyon yolu Bəli. Bəs bu? Bence de bəli. Bu xeyir, mədə. Ne yok? Hiç Küçük dili nefes. görünmür. Çünkü qeyri-rəsmi bir şekilde yani digər bir adam da burada düşüb ona göre. Yaxşı, bəs üçüncü. Xeyir. Xeyir, mən de düşünürüm. Bence de xeyir. Niye xeyir? Rəsmi dedim. Baxın, namı qeyriyle şəkillər bir nümunədir və bu şəkillər gün üzünə çıxalı şəkillərdir. Elə şəkillər var ki, bəzən insanlar skeç çəkən yerə şəkil çəkdirirlər, polu şəkil çəkdirirlər, qonka qonka yavran qoyurlar sildisinə və yaxud da bəy sildi göndərir, polu şəkillər var, yoldaşın şəkilini təşkilləşdirir sildiyə. Çox önəmlidir. 5 manatınızdan, 10 manatınızdan geri keçin, gidin foto yerlərini, şəkil çəkdirin, tarifə tərzi uygun. Deyirsən bu səs gəlir. Və sizin Hatta mən şəkil... sahabede iştirak etmişim. Orada sınavla falan da çektirenler, yani koyanlar da var idi. İnanın, ilə şəkillər gəlir ki, bəzindən məyus olur, ilə şəkillər olar mı? Və sizin şəkiliniz bir özgüvən göstəricisidir. İnsan nasıl bir şəkildə baxıb qüvvət edə bilərlər? Ha, bir nüans qeyd etmək istəyirəm beynəlxalq təcrübə deyir ki, bir sivildə sizdən şəkilin tələb olunması etik deyil. Razıyam, eyni fikirdəyim. O çox təəssüf ki, Azərbaycan reallığında şəkil tələb olunur. Misal üçün deyirəm, mən vakansiyam var, reception axtarım. Mənim üçün şəkildə olan sivil çox önəmlidir. Çünki reception demək şirkətin görünən siması demək. Adam kifayət qədər gülər üz, bir yana kik olmalı, yani pozitiv olmalı. Və bu halda onun şəkil tələb eləməli. Onun üçün şəkil yerləşdirəndə, yəni buzdan keçin, bir də foto yerin, şəkil çəkdirir və bir korporativ duruş var. Və sizin şəkiliniz, duruşunuz bir göstəricidir. Bu adam bu vakansiyaya uyğun yoxsa uyğun deyil. Yaxşı? Mən bir Aha. söz deyə bilərəm. Buyurun, buyurun. Həm elə bir CV-dəki şəklim, formada şəklimdir, rütbəm Bəli. görsənmədən. Və mən elə o formamdan fəxr elədiyim üçün yəni bilərəkdən o şəklimi qoymuşam. Bu səhvdir, düzgündür, olar elə. Yenidirəm, əsgərlərimiz, zabitlərimiz, qazilərimiz, veteranlarımız hamısı bizim başımızın tacıdır. O öz yerində. Ama xidməti formada sivil şəkildə yerləşdirmək etik deyil. Nə hərbi üçün, nə dövlət qulluğu üçün, nə də xüsus dövlət qulluğu üçün. Yəni, misal üçün deyirəm, siz zabit işləmişsiniz əvvəllər, demək siz deyirsiniz azərsələr. Azərsələr hərbi sistem deyil. Yaxşı. Yəni, o qədər yerləşdirməyiniz düzgün deyil diye düşünürəm. Oldu. Bu şəkillərdir o bizim direktorumuzda. Daha sonra vakansiya uyğun dizaynı. Bununla bağlı əlavəsi olan var. Xeyr. Misal üçün deyirəm. Nərgis Hanım, sizin səsiniz asılıdır. Ben bu səsi bağlayan imkanınız var mı? Məsələn, deyirəm, siz CV göndərirsiniz Kapital Bank'a. Düzdür. Kapital Bank baxır ki, bu adam CV'sinin e-mailini mənim üçün tərtib edir. Və CV'sinin background'ın arxa hissəsində Kapital Bank'ın logosu ehtiva olunur. Sizin CV'niz qismən belə uyğun olsa, %90 sizin müsahibə sadəcə alır. Və bir etiraf düşünür ki, bu adam CV'ni e-mailini mənə görə hazırdır. Bu adam müsahibə çağırmaq olar. Hər bir HR-a göstərilən yesti unutmayın. Çalışın ki, əgər e-mailə bir müəssisə istəyirsinizsə, onun tələblərinə uyğun CV göndərin. Bir də doğru bildiyiniz yanlışlar var. Bildiyiniz kimi orfoqraf lüğəti gün-gündən güncəllənir, yenilənir, sözlərimiz dəyişir. Mütləq CV-nizi hazırlayanda həm bir dostunuz, bir rəfiqəniz, bir iş yoldaşınız, başqa bir HR-a CV-niz göndərin ki, bir rəy bildirsin. Əgər bir mənfilər varsa, mənfi rəylər varsa, bunu aradan qaldırın. Düşünməyin ki, mən oxudum, mənə görə doğrudur, ya bu sizi göndərə bilər.
Tövsiyə edirəm ki, başqa adam sizin sizinizi oxusun. O da verə bilirsiniz sizinizə. Yaxşı mı? Çox təcrübəniz yoxsa sizi uzatmayın. Yaxşı. Başlıq sıra qalın olsun. Əgər deyirəm, başlıq sıra qalın olmağı xüsusi bir göstəricidir. Məsələn deyirəm, elə məsələn deyirəm, mən filan filan yerdə işləmişəm. Ama başlığın qalmağı yaza bilərsiniz. Burada bütün şirkətləri qoymayın. Bununla əlaqəsi olan var. Yani vacib suallar var. Tonomalı sual. Mən başa düşmədim. Yəni tuda şirkətləri qoymayın. Nə demək? Aha. Yəni, yəqin ki, hamımızın korporativ meyliniz var. Kimi hesabınız var, ya altınız var mı? Bəli. Harasa CV göndərəndə, bir var ki, meyil göndərsə, məsələn, Nadir Xəlilov, atdıra qoysa üst rəhbərli, məsələn, qoysa filan kəsdə, o da sən deyilmədi, meyili görsün. Bəzi namizədlər olur, ta CV göndərmək istəyir. Amma istəyir ki, tənbəllidir də, bütün banklara göndərir. Məsələn, mən işləyirəm Kapital Bankın insan resurslarında. Siz de CV göndərsiniz, Nigar xanım. Baxın ki, Nigar xanım CV-ni həm mənə göndərib Kapital Banka, həm göndərib Express Banka, həm göndərib Beynəlxalq Banka, həm göndərib Rabitə Banka. Siz o CV-ni ciddi qəbul etmək olar. Xeyr, yəni ki, belə başa düşmür, rəqib şirkətdə Bəli. onlara da gönderir. Adam yalnız bizi seçmir. Adam göndərib hansı alınır alınır. Qabaq to deməkdir. Yəni to-da bütün şirkətlər qoymalı deyilsiniz. Bir də var ki, BCC, bu nə deməkdir? Məsələn, mən CV göndərirəm Nigar xanıma. Amma istəyirəm ki, bunu Aynur xanım görsün. Amma Nigar xanım xəbər olmasın. Onu BCC-yə gizlədirəm, gizli ona göndərirəm və qarşı tərəfə mənə mesajlarımı oxusun. Bu etik deyil. Ondan istifadə eləmir. Maildə bu funksiya var. Öz mailinizi göndərin. Maildə ad və soyadınız olsun. Bununla bağlı sualım var. Düşünün ki, bunu kifayət izah elədim. Sual var, bu var. Niyə ad soyad olmalı? Burada ən aktiv Nigar Bunun xanımdır. hakkında danıştık diyesin. Danışdıq, bəli. Ən aktiv Nigar xanımdır, Aynur xanımdır. Bəs niyə görə Çünkü aktiv deyil? peşekarcasına öyle olur. Çünkü Bəli. eğer ki siz soyadınızı, adınızı gönderseniz soyadınız ve adınız qeyd olmalı. Bu şahs bilecek ki bu adam peşekarcasına yanaşır. Misal için işte herhangi bir sənəd ve yaxud skan gönderilmeye talep olunanda demeli ki bu şahs sadece herhangi bir abbreviatura qoymaqla göndərməyəcək bu sənədi. Və əgər ki CV-də CV/ad soyad qeyd olsa daha peşəkar dostu olacaq. Sizin adınız Nazlı Nəqədi yoxsa mən səhv oxudum. Mən Nasperi, dəyişməmişəm. göstereyim. Nasperi dəli. Sadece üstünü də dəyişəcəm indi. Tamam. Bir CV'ni təkrar göndermeye. Ehtiyacın yerine taşıyor. Bəzən insanlar bir CV'ni 20 dəfə dalbadal gönderir. Sizce bu etikdir, yəni doğrudur yoxsa yox? Hey, düzgün değil. Sizi Tabii ki değil. elbette. Yani 20 dakika mənası yoxdur. Yani baktı, biz baktık adam sizi gönderdi, baktık. Adam 20 dakika sizi gönderdi. Gönderdi spam. Spamı gönderdi. Tabii sizi gönderebilirsiniz. Çünkü uyğun namzet değil. Sizi tam emin edirəm ki, əgər sizin sizi gönderdiniz mail ünvanı, şirketin rəsmi sayfasında olduğu için göndermişsinizsə, sizin CV'niz 100% həmin ünvan gəlib çatır. Milyon bank yazmışsa 100% həmin yerə gəlib çatır. Bunu əmin ola bilərsiniz. Amma 10 dəfə, 20 dəfə gündən mənası yoxdur. Sadəcə qarşı tərəfi narahat edir. Başqa heç bir şey. Bəlkə bununla bağlı sual olan var? Yoxdur. Yaxşı. Təvəllüdçülük davranma, yəni uğurlarınızı yazın. Məsələn, mən rus dili bilirəm, amma o yazmıyor. Sizin birinci müsahibiniz, bunun sizin CV'nizdir. CV'niz ideal olmasa, ha axtarılan şəxs olun, ha ideal şəxs olun, olun olun. CV'niz yaxşı deyil, sizin müsahibiniz sağlamayız ama. Gel birinci CV'niz ideal olsun ki, sonra sizin müsahibiniz sağlamayız. Eğer CV'niz yaxşı olmasa, sizi 50 dəndirir. Eğer o CV'de yoxdursa, baxın siz niyə müsahibə çağırsınız? Rahatsızdır mı ama? Bəli, razıyam.
Bəli. Tamam. Ha, burada bir bazı məsələ var, onu deyim sizə. CV yazanda təhlükə davranmayın. Amma siz müsahibəyə çağıranda təhlükəli olmasanız, müsahibəniz böyük bir olmayacaq. Misal üçün gəlmişsiniz müsahibəyə. Mən deyirsiniz ki, Nadir Bey, siz alman dilini bilmirsiniz. Ama mən alman dilini bilirəm də. Mən şirkətə qəbul olsam, düşünürəm ki, tüm korporativ yarışmalar qahat edə biləcəm də. Yəni bu nə deməkdir? Qarşı tərəf insan əzizsiz ki, sən alman dilini bilmirsən, amma mən alman dilini bilirəm. Amma tərəvəçör formadan qeyd eləsəydiniz, bu sizin xeyriniz olar, əleyhiniz olmaz. Yaxşı? Vəzifə və tələblərə uyğun deyilsinizsə, CV atmayın. Bayaq dediğim kimi, siz kimya müəllimisinizsə, ixtisasız fiziki müəllimisinizsə, insan dostuna CV göndərin. Okey, nə vaxtsa Azərbaycan Holding'də kimya mühəndisliyinə bağlı vakansiya çıxar, halda sizi göndərin. Yeni bir əgər sizin CV göndərərkən əvvəlki iş yerləriniz, sertifikatlarınız, təcrübəniz o istiqamət deyilsə, sizi göndərirsə, sizi qəbul edəcək. Nadir Bey. Buyurun, buyurun. Ha, bir dənə bir hal var ki, mənim müşahidələrim onu göstərir ki, hazırda insan resurslarından çalışan mütəxəssislərin əksəriyyəti öz sahələrinin belə deyək de, öz ixtisasları üzrə işləmirlər də, təmiz fərqli sahələrin peşəkarlarıdırlar belə deyim. Və sadəcə olaraq müəyyən zaman sonra yönəliblər insan resurslarına. Yəni mən çox nadir insan tanıyıram ki, sırf o sahədə ali təhsil almış olsun. Bu baxımdan yəni demək istəyirdim ki, müəyyən kurslar keçmiş, təlimlər keçmişin şansı olmaz məsələ insan resursları sahəsinə yönəlməyə. Nigar xanım, mən sizinlə eyni fikirdəyəm. Özümdən misal verəcəm sizə. Mən özüm 2012-2016-cı ildə Azərbaycan Dövlət İqtisad Universitetini bitirmişəm. Fakültəm maliyyədir, ixtisasım maliyyə kredit. İxtisasım ixtisas deyil. Çünki mən okuduğum dövrdə insan resursları ixtisası yox idi. Və hal-hazırda insan resursları işləyir. Bu əlim nümunədir. Nə üçün? Çünki bu sahə üzrə təcrübə olmana baxmayaraq, amma kifayət kurs əldə eləmişəm. 8-ə yaxın insan resurslarına bağlı proqram bitirmişəm və bundan sonra mən işə qəbul edirəm. Əgər ləğv sizin ixtisasınız, iş təcrübəsi uyğun olmaya bilər. Amma gəlsə bir kursu bitirərsiniz, beynəlxalq sertifikat elə edirlərsiniz, o halda öyrənə bilərsiniz. Misal üçün deyirəm, 2012-2016-cı ildə insan resurslarına ixtisas yox. Bu dəqiqə ancaq magistrlar var. Və bəzi universitetlərin bakalavrlarına var. Yenə deyirəm, bununla bağlı kurs falan bitirmişsinizsə, mühüm bilik sahibsinizsə, niyə də olmaz? Ola bilər. Və özümün nümunə verə bilərəm sizə. Bir söz soruşa bilərəm. Buyurun. Siz indi İqtisad Universiteti bitirdiyinizi vurguluyorsunuz da. Evet. Orada insan resursları ümumiyyətlə dərslik keçməmişsiniz. Fənn olaraq tədris olunub. İnan değil. Ha, amma mən de indi hal-hazırda universitetdə təhsil alıram. Bu il biz üzrə HR keçəcəyik, insan resursları. Mən yalan deyim, bizim vaxtımızda heç ümumiyyətlə Manchester'da bir insan üstü çox nadir hallardaydı. İndi maşallah, biz çox maksatları insan üstü tədris olunur. Demək olar bəli. Məsələn, Bəli. statistika keçirilir, onun indi əksər adamlar kursuna gedir, amma məsələn, indi universitetlərdə tədris olmağa başlayıb. Maksatda tədris nə qədər uğurluğunu deyə bilmərəm. Ha, bir de bir nüans deyirəm sizə. Bəzən insanlar düşünür ki, mən gedib magistra olsam, CV-m daha yaxşı olacaq. Bakalavr bitirən kifayət qədər namizədlər var, hazır işsizdirlər. Əgər getdiyiniz yol təhsillə bağlıdırsa, akademik dərəcə alacaqsınızsa, gedin magistra oxuyun. Yox, əgər gedib başqa bir məsələ işləyəcəksinizsə, magistra ehtiyac yoxdur. Magistra verdiyiniz pulu gedin yatırımını dilə. Bu günlərin ki, əlavə işləyə bilən insanlar, magistra, yəni ikinci diplomdan daha önlərdir. Bu dəfə dil diplomu qalarlayır. Bakalavr diplomu kifayət edir. İngilis dili öyrənin, rus dili öyrənin, alman dili öyrənin, fransız dili öyrənin, çox önəmlidir. Yəni, magistr diplomu olsa bir şey olmaz. Amma seçim qarşısında qalsanız, ona aldığınız şeyinizi, ona aldığınız pulunuzu dilə yatırmayasanız, daha rahat işləyirsiniz. Amma mən bu fikri çox adamdan eşitmişəm sözüm düz yəni. Bir də məsələn, mən indi hal-hazırda biznesin idarə edilməsi üzrə təhsil alıram da.
Gələcəkdə HR üzrə yönəlmək istəyirəm. İndi siz dediyiniz kimi kurslarda falan iştirak edəyək, təkmilləşdirə bilərəm. Niyə olmasın? Əlbəttə olar. Niyə olmasın? Burada daha sonra bir punkt var ki, e-mail ile subject doğru yazın. Yeni yenilirəm. CV göndərəndə mövzu bölməsində vakansiyanın adı mütləq edilməz. Edilmədiyi halda sizin CV-nizi təzədir. Bir dənə bir sual var. Biraz şablonlu sual da. Sadə sual. Amma bizə sizin yanaşmanız çox önəmlidir. Bəzi insanlar bu HR-a bu sualı verirlər ki, niyə sizi seçsinlər də? Səbəb. Misal üçün deyirəm, mən iqtisad qurtarmışam, maliyyə qurtarmışam. Okey, mənim bitirdiyim ildə mənim kimi 500-ə yaxın maliyyəçi məktəbi bitirib. Dostlar, niyə sizi seçsinlər? Bu suala cavab vermək istəyən var. Niyə sizi Mən də seçsinlər? aslında müsahibədə bu sual veriblər. Düşünürəm ki, məsələn, belə də yanaşmaq olar ki, məsələn, mən öz yaşlarıma, yəni ki, nisbətən bu sahədə daha çox, məsələn, demək olar ki, təlimlərdən keçmişəm və iş qabiliyyətim daha yüksəkdir. Yəni belə bir şeylər istifadə etmək olarmı, yəni? Olar. Yine deyirəm, bu çok sadə sualdır. Nadir hala içeride bu sual verirler. Ama bu sualın məqsədleri basit sual vermek değil. Bu basit suala sizin dediğiniz cevap çok önemli. Çünkü her birinin anlamında yanaşması başka. Misal üçün deyirəm, Özür dünyanın... istəyirəm. Bu sual özür istəyirəm. Bu suala məsələn mən avtomatik cavabım bəlkə də birinci olar ki, niyə də etməyəsiz? Bunu desəm çox səhv olur. Çünkü belə deyəndə, diplomlu dil bilən yüzlərlə, minlərlə insan var. Yüzlərlə, minlərlə insan var. İş stajı olan 15 il insan olsa, iş stajı milyonlarla insan var belki Azərbaycanda. Ne kadar insan işsiz? Bu dərəcə bir baxsanız, biz mən Veysal çalışıram da, Veysal daha çox mağaza şəbəkəsidir, retail sektörü. Obadı, Arazdı, Spardı, Avadi Laçka'da orada mağazalarda ne kadar nift gaz mühendisleri işleyirler. Mağaza satıcısı var işleyirler. Nift gaz mühendisleri. Çift bir formlu insanlar işleyirler. Bu aksiyonizi argument değil. Bir de çalışın her zaman bir işiniz olmasın. Bir peşeniz olsun. Eğer bir işiniz olarsa yalnız həmin müəssisə lazım olacaqsınız. Həmin müəssisə işlən sıradan işsiz olacaqsınız. Ama bir ixtisasınız olsa, hər zaman hamile lazımdır. Sonra mən resepsiyon işləm, düzdür. Resepsiyon bir işdir, bir peşə deyil. Mühafizəçi. Bir işdir, bir peşə deyil. Siz işlən sıradan işsiz olacaqsınız. Ama sizin bir ixtisasınız olsa, o zaman heç vaxt işsiz qalmazsınız. Yaxşı mühasib, yaxşı HR, yaxşı auditə hər zaman hər iş var. Bunu deyilən sualına cavab verə bildim. Cəhəm. Bəs indi bu niyə sizi seçsinlər sualına siz nə cavab verərdiniz? Maraqlıdır. Mənim cavabım öz başıma gəlməyə demişəm. Bu mənim üçüncü şeyimdir. Asan xeyrimdə şəkər alıqlandı. Qeyd eləmişdim ki, mənim əvvəlki şeyimdə sonrada işləyim. Tək mənim satışım 17 asan xeyrimin cəmindən çoxdur. Yaxşı argument yoxsa yox? Yaxşıdır. Yeterince yaxşı. Ve mən bu argument deyəndən sonra sədr mənə deyib, 3 dəqiqə mənə baxdı. Mən de 3 dəqiqə ona baxdım ki, bu nə danışır deyə mənə baxır. Ve mənə şəkər aldılar. Daha sonra dövlət sektoruna ayrılıb 5 sallı şəkər aldılar. Sonra deyirlər ki, Nadir, ciddi işləmsən də, niyə işdən çıxırsan? Niyə bizdə insan yoxsa işləmək istəyirsən? Dedim ki, orada mənim bir işim var idi, bir peşəm yox idi. İşte bir peşəm olsun. Butonlar mən şeylər var. Bu cavabı mən də istifadə edəcəm. İstifadə edin. Tabii. Çok kısa bir cümle, yani büyük bir rol oynuyor tabii demek. Bəli. Yəni, su sadə sual. İndi sual. Bu sual hamı cavab verir. Amma bir ehtiyac güvəncisi budur ki, qarşıcı namizəd mən nə cavab verəcək? Sizin yanaşmanız, dediğiniz algı çok önemlidir. Bəzən müsahibəniz olursa ola bilər. Ama sizin ki, bir kəlmə sözünüz tüm müsahibəniz gibi kurtarmış ola bilər.
Başka suallara bakınca ne suallar var orada başka? Dizayner olduğu başka? İfade Halit İtsali, Halit İller, Bülent Bezalti daha önde. Ben ne düşünüyorum bu? Burada mesela yazanlar var. Yazıp ki Halit değil, İngiliz tarih Halit ile sayılır, sadece diğer bir insanlar pazarda daha sıkıntı olur. Bu da mesela bundan bir atıp, denelim mesela bundan bir atıp. Yani Azerbaycan pazarında kifaya kadar Rus dili, İngiliz dili insanlar var. Bugün ben Rus dili, İngiliz dilini bilirken bir attım öndeyim. Bu anlayış yanlış anlamış. Bizim ikimiz ana dili statüsümüz taşıyor. Ben bunu demek istiyorum. Ümit Karzı olduğunu biliyorum. Ha, başka kim ben yararlı soru var? Deyince cevaplandım. Ne sorun var? Mene göre Herhangi bir sorun ben var? vereyim bir tane. Bu 5 yıl Buyur. sonra özünüzü harda görürsünüz diye bu muhteşem əvəz olunmaz sualın cevabını ne kimi vermek daha düzgün olur. Mən təklifim bulalım ki, deyin ki, mənim bir hədəfim var. Dünənki Nadirlə yarışmaq. Mənim hədəfim Nadir Xəlil olaraq dünənki Nadirlə yarışmaq. Bunu deməz kifayət edir düşünürəm. Çok sağ ol. Mənim də sualım odur ki, mən məsələn iştirak etdiyim webinarları, iştirak etdiyim təlimləri CV-də qeyd edə bilərəmmi? Elbette de gidebiliriz. Elbette. Mutlaka gidebiliriz. Misal için bize CV gelende, ben CV yazıp baktım. Görüyorum ki, Business Development Center'dan bir talebe CV gönderdi bize ve Business Development Center'ın talebelerinden biriydi. Ben tez onun CV'sine bakıyorum ki, tez onun günlerinden kahve yiyorum, işin təmin edersin. Bazen yeni deyirəm, geydiniz gibi, hamısını qeyd eləməyin. Okay, mesela siz özünüz istəyirsiniz, mali sahibindənəsiniz. Mali ilə bağlı webinar, nə bilim, kursda iştirak eləmişsiniz, onu qeyd edin. Amma məsələn deyirəm, ixtisasınız istiqamətin kənarda bir şeydirsə, dizaynla bağlıdırsa, bu biraz mənası mənası yoxdur. Sağ olun ki, müqayisədiniz vəzifəyə ixtisası uyğun olaraq yazarsınız. Excel ilə bağlı. Ha, bir tane qeyd edeyim. Aranızda Excel-i əla bilən var. Excel proqramı. Əla deyil, amma orta səviyyədə. Yaxşı, ətrafınızda olan dostlarınızda kimisə əla bilən dostu var? Bəli, var. Əla bilir. Süper yəni. Hətta kitabı Hə? da var. Əminsiniz? Daimdir, Çox, sizin bəlkə mənim cavabım sizi məyus edəcək. Amma çox təəssüf ki, nə Azərbaycan, nə dünyada Excel əla bilən yoxdur. bəli. Yəni düşünürəm ki, kitabı da var. Azərbaycanda bütün deməzdim. Yəni ki, müəyyən şəxslər yararlana bilir iş mühitinin vasitədir yəni. Sözsüz ola bilər. Deməli 2014-cü ildə bir təlim iştirak etdim mən. Təlimi təşkil edən dünya dördüyü, Big Four. Deloitte'in təlimidir. Adam dünya dördüyü de belə deyir. Dünyada dörd tane şirkət varsa, audit sayısında. Bir de Deloitte. O adam təxəssüs qeyd edir ki, mən özüm Excel 70% bilirəm. Excel o kadar mürəkkəbdir ki, və günü-gündən güncələnən bir datası var ki, bu günlərin kimsə CV-sində mən Excel-i əla bilirəm yazımda. Təəssüf ki, ciddi qəbul olun. Ya bunu Buyurun. demək istəyirəm ki də Evet. hər şey mükəmməl bilən şəxs yoxdur. Yəni neysə Razı. bir çatışmazlık mütləq var. 80% olsun, faiz bilmiyorum. Ama %100 yazsanız, çünkü Excel kifadıyla mürəkkəb de bu mümkün değil. Ya bunu deyilməz. Belə. Bakın kimden sual var? Din cavablandırın. Ancaq bu üstünən xanım aktiv. Esra Nuri ələn qaldı. Buyurun, Esra xanım. Bir sual vermək istəyirdim. Məsələn, açıq xidmətdə getdim. Dedilər ki, niyə bizi seçdiniz? Bir Bəli. səbəbdir. Aha, nə səbəb dediniz? Dedim ki, məsələn, maraqlı olduğundan sonra həm dünya görüşümü artırmaq üçün. Bu şablon cavablar. Yani Azerbaycan'ın öyle bir kurumu var mı ki Afrika'ya entegrasyon olmuyor? Bir de Aslan Hizmet'in Afrika'da böyle modeli var. Tüm dünya entegrasyon olmuyor. Aslan Hizmet kadar süratli ki mülkiyat edilen ikinci bir devlet kurumu yoktu.
Bunun hesabına olabilir. Mən orada iştirak etmişəm müsahibədə. Birinci kursda iştirak etmişdim orada. Amma qəbul olunmamışdı. İkinci yerə verəndə, yəni iki CV göndərmişəm indiyənəcən. Birincisi asan xidmət idi, yəni qəbul eləməmişlər. Onda səbəbi sonradan özüm bildim ki, orada birincisi məndən doğum tarixini soruşmuşdular. Mən dedim ki, 30.03.2004 deyəndə xanım gördüm ki, yəni belə duruxsundu da, yəni mən də həyəcanlı idim da, yəni ki, ona görə olsun ki, bəlkə də oldu. Hə, yəni mart deməyə 03 demişdim. Və bir də soruşdu ki, hansı kitablar oxumusan? Mən də dedim ki, daha ağıl. Yo, dedi, hal-hazırda hansı kitab oxuyursan? Mən orada qeyd etmişdim ki, boş vaxtlarımda kitab oxuyuram. Orada da kitabın dedi hansıdır? Mən də dedim ki, daha ağıllı ol. Dedi müəllifi kimdir? Onun da əslində müəllifi yox, içində bir neçə şeylər var, hikayələr var. Onların müəllifləri var da. Mən də belə duruxsundum. Hə, səbəb də onu görürdüm ki, yəni bilmədiyim üçün bəlkə də qəbul etməmişdilər. Qadınlar da çox ola bilər. Yendirən şirkətə bir şirkət işə qəbul olanda adam birinci baxırlar ki, bu adam bizim korporativ yanaşmamıza uyğundur yoxsa yox. Birinci budur. Sonra sizin təhsilinizdir, bacarıqlarınız. Misal üçün deyirəm, mən bazarda axtarılan şəxsim. Dahiyəm, dahi. Amma gedirəm müsahibəyə, ayağımı qoyum ayağımın üstünə, saqqızımı atıram ağzıma da çiğnirəm. Korporativ oturmuş tərzim belə yoxdur. Sizcə mən dahi olsam mən şəkər edirlər. Yenilə Təbii ki, xeyir. Çünki olanı göstərməyəndən sonra niyə də qəbul etsinlər ki? əlbəttə, mütləq surətdə hardasa gedin. Şirkəti araşdırın. Həmin şirkətin korporativ tərzinə uyğunsuz sonra gelin. Onu da deyim ki, mən araşdırmadan getmişdim və birinci kurs idim. Düşünürdüm ki, nəsə bir iş işləyim. Yəni, onda dəqiq bir qərarım da yox idi. Hədəfim yox idi ki, məsələn, nəsə sadəcə işləmək istəyirdim. Hədəf bu idi yəni də. Yəni, hədəf deməzdim. Yəni, sadəcə işləyim də bu mənada. O da ki, hiç uğurlu olmamışdı. Sonradan onu bitirəndən sonra yəni bildim ki, orada çox yanlışlıqlarım olmuşdu. Səhvləri düzəltdim. İkinci bir yerə CV verəndə özəl şirkətlər orada öyle qəbul olunmuşdu. Buradan düşmək olmaz. Bu hansı bir təcrübə etsin üçün. Aha, bu kimdə sual var? Deyin cavabını. Sual olan var. Əgər sualınız yoxsa yekunlaşdıraq. Sual olan var. Sən oxamışdın. Tamam. Mən sizin hər birinizə təşəkkür edirəm. Çox sağ olun. Ümid edirəm azıcık faydamız dəydi. Özüm kifayət təlimlərdə olmuşam. Asan könüllüsü olmuşam. Bəzilər çox vaxt işləkir, amma hər zaman istəyən budur ki, insanlar nəsə öyrədənə yatmasın. Ən azından deməsinlər ki, Nadir Xarab gəlir bizim 45 dəqiqəmizi alıb çıxı getdi. İstəyən budur faydalı olmaqdır. Ümid sizə az olsa faydam dəydi. Və kifayət və səmimi danışdım ki, siz azdan çoxdan müsahibə gedəndə və yaxud daha az sizi göndərəndə sizin niyə baxmamalarını, geri dönüşlərini də bunu biləsiniz. Ve gün gəlir siz özünüzü HR olanlara qarşı tərəfi maarifləndirə biləsiniz. Tövsiyəm bu ki, siz vaxt buradan düşünün, müsahibə çağırdığında çalışınca CV-nizdə olan məlumatları biləsiniz ki, ona cavab verəsiniz. Hər hansı bir dürüst olmayan məlumatları CV-nizdə yazmayın, tövsiyə eləmirəm. Və şirkətin korporativ tərzinə uyğun soru gedin. Hamı baxıb bilincə bu adam karakter tərzi uyğundur yoxsa yox. Bir mütün misal deyirəm, qədər müsahibəyə gələndə danışdırmamışın qabaq onun bir oturuşuna, duruşuna, respublikalarına, əl hərəkətlərinə baxıb. Və bunu bilin ki, hər bir HR-a bədən dilindən bağlı təlim keçirilir. Bədən siz danışmasanız belə, sussanız belə, hər hansı bir məlumat yalan desəz belə, onların xəbəri olur. Sizin bədən diliniz danışır. Çalışın ki, elə formada iştirak edin müsahibənin zorlu olsun. Və kimdə CV-si olar, CV-sinə bağlı feedback almaq istəyir mənə, rəy almaq istəyir, mənə göndərərsiniz. Baxaram, nə rəylər varsa rəylər verəm sizə. Çox sağ olun, gününüz zorlu Çox olsun. sağ olun Nadir Bey. Son olaraq bir dənə söz soruşum, üzr istəyirəm. Buyurun. Yəni ki, mən CV-ni yenidən asan xidmətə göndərsəm, təkrarçılıq kimi sayılmaz. Yəni üstündən 2 il keçib də demək olar. Göndərə bilərsiniz.
Çox sağ olun. Mən də təşəkkür edirəm. Xoş oldu sizinlə söhbət. Ben de ben onu da bir Sağ size olun, Nadir Bey. yalım. Buyurun. Buyurun Benim çəkin. bak magister təhsilim var. Bəli. Mən yani IT sahəsində, IT de, helpdesk sahəsində çalışmışam və ops manager olarak çalışmışam. Sadəcə və iş təcrübəm azdı deyə də bir çox yerlərə müraciət eləmişəm, ancaq məni yəni işə götürmüblər. Ona görə də yəni mənim konkret hansı istiqamət üzrə gedəcəm, hansı sahəni seçəcəm, hələ ki yəni tam özümü reallaşdıra yəni bilməmişəm, mən sezə bilməmişəm. Yəni hal-hazırda da 32 yaşım var. Yəni indi sizdən bir tövsiyə almaq istərdim ki, mən yəni IT üzrə davam etsəm, yəni mənim ixtisasım da iqtisadiyyat üzrədir. Magistr və bakalavr təhsilim var, müəssisə iqtisadiyyat üzrə. Yəni IT üzrə IT-ni daha çox sevirəm da onun üçün. IT üzrə davam eləsəm mən hansısa iş tapa bilərəm, yoxsa ancaq yəni iqtisadiyyat üzrə davam eləməliyəm ya mühasibliyi falan, HR-ı və ya hansısa bir iqtisadiyyat yönümlü hansısa saha, yəni kursunu bitirib ondan işləməliyəm. Bir sual sualı teşekkür ederim. Çok sağ olun. Ümumiyyətlə, IT'di, QAQAMİZ'di, Backend'di, Developer'di. Bunlar dünənin, bugünün, gələcəyin sahələridir. Hər zaman ihtiyac var. Və yaxşı QAQAMİZ'de, yaxşı Developer'de ölkənin hər yerində iş var. Yaxşı QAQAMİZ'dan. Və yaxşı QAQAMİZ, yaxşı kod yazan Developer'de yaxşı əmək haqqı verirlər. Bugün nə öz sözünü deyən developer 4000 manatdan aşağı maaş alır. Minimum lira. Kapital Bank'ın proqramisti 17 yaşı var. Adam kod yazır. Siz de o yaxşı mütəxəssis olmasınız, Kapital Bank'a şey qəbul edirlər. Əlbəttə yox. Əgər siz kurslara geçsəz, özünüz doğrusu ki, mən bu bazarda proqramist olaraq, developer olaraq, formalar çox üstü daha yaxşı bəlisiniz. Bu üzərində axtarın şəxsi mənə sizi iş tapacaqsınız mütləq. Ama bunu qeyd edeyim ki, əgər bu işi sevirsinizsə, gedin. Sevmirsə, sahənizi dəyişin. Özü məcbur eləmək. Siz niyə dedim? Çünki siz biraz əvvəl yəni izah eləyəndə dediniz ki, yəni ixtisasınız hansı sahaya uyğundursa, o saha üzrə yəni yerlərə CV göndərin də. Məsələn dediniz ki, ixtisasınız uyğun deyilsə ora CV göndərməyin. İndi mənim ixtisasım da müəssisə iqtisadiyyatıdır, yəni iqtisadiyyat yönümlüdür. İndi mən IT-yə sahəsində tam ki CV göndərsəm hansısa bir şirkətə, yəni orada HR baxıb yəni deməzmi ki, bu iqtisadiyyatı bitirib ancaq IT üzrə yəni CV göndərir. Bunu niyə götürək və ya götürməyək? Bu necə olur? Bəli, proqramist ümumiyyətlə ait tərəfə çox bilgim yoxdur. İndi backend-də nə bilim, proqramist də bu öz yerində. Əgər sizin IT ilə bağlı beynəlxalq sertifikatınız varsa, bu qapı kimi sənəddir. Misal üçün deyirəm, məsələn mən maliyyəni tanımışam, insan üstündən CV göndərir və insan üstü ilə bağlı beynəlxalq sertifikatım var, SHRM. Bu kifayət edir. Əgər sizin beynəlxalq sertifikatınız varsa, bu bütün qapıları açır. Yani IT üzrə o zaman sertifikatım yoxdursa, mən onda iqtisadiyyat yönümlü sahələrdən davam edeyim deyirsiniz. Yani olay, məsələn, Mənim mühasibatlıq kursuna gedib mühasibatlığı bitireyim. Bu IT, yani iqtisadiyyat yönümlüdür da. Yani o üzerinde kariyer qurum və belə davam edeyim. Beşer Bey'in sevdiğin sahalar var. Özü harika olsun. Mən dediğim kimi iqtisadiyyat oxumuşam, magistr və bakalavr təhsil almışam. Ancaq yani gün keçsə və ya bir neçə il bundan əvvəl mən özümü görürəm ki, IT sahəsini daha çox sevirəm. IT üzrə işləməyi daha çox sevirəm da. Amma sadəcə olaraq bakalavr və magistr təhsilim başqa cür o iqtisadiyyat yönümü olduğuna görə, yəni mən IT-yə IT kurslarına getməyə, IT-yə yönəlmək necə deyim, istəməmişəm da. Çünki demişəm ki, bəlkə boşuna zaman keçirərəm. Yəni mən çünki ixtisasım iqtisadiyyatdır. Mənim diplomum yəni onunla əlaqəli olsun deyə mən biz belə seçim qarşısında qalmışam ki, iqtisadiyyatımı davam elətdirim, yoxsa İqtisadiyyatı diplomam qalsın bir kənarda, mən IT-ni mi seçim? Yəni IT üzrə davam edeyim. Yəni ona görə də mən hələ ki yəni belə qalmışam, bilmirəm yəni belə istiqamət üzrə götürə bilməmişəm da belə, yəni hansı istiqamətə gedeyim, hardan başlayayım, harda bitirim. Yəni onu hələ ki özümdə müəyyənləşdirə, dəqiqləşdirə bilməmişəm. Yəni onun üçün də bir məsləhət alıb belə bir adam axtarıram ki, mənə bütün seviyyəsi mən
Hardan başlayayım, harda bitiririm, yani nezih edeyim bunu. Yaşarlar, ben hemşire özümden misal veririm de. İnsan çalışmada özünden misal verirsin. Ben özüm maliyem demişim. Evvel devlet kuruluşu olmuşum. İndi insan resulları işleri. Özümü insan resulları taptığıma göre gelin sahip. İhtisasım insan resulları değil. Onu gittim kursa. Öz bilgilerini tekmilleştirdim. Kanun bilgisini öğrendim. Kanunları öğrendim. İnsan resulları bazı kurslara gittim. Daha az insan resulları işleri. Siz de hemsiniz. Ecerilerin. İktisadı bitirmişsiniz. Bu problem değil. Siz kursları, siz programlaşma tarafın, ayet tarafın sihirlisiyse, her giden, özürlük görgüsüzse, gidin kursları, özürlük tekmilleştirin. Sizi şey devam edecekler. Niye dilemezsiniz? Ama özürlük görgüsüz. Bu kadar. Yoksa yaş limiti var onlarda. Yani ben çünkü hani yaşım da çoktu. Yani öyle az yaşım yoktu. Yani yaşıma göre de kalmışam bir taraftan. Yani çünkü kursta öğrenme falan biraz da zaman alır. Ben de yaşım artık ötüp geçir. Ona göre böyle yani kalmışam ki mənə yani yaşıma göre iraq tutmazlar ki nəsə götürüm de götürmək de eləmək de kurslara şey iş yerlerine. Dostum, Çünkü bir ben dakika. bir neçə gün əvvəldən, bir həftə, 10 gün əvvəldən elə banca CV verdim. Yəni mənə çağırdılar banca, ora kredit mütəxəssisi kimi. Getdim, yəni ixtisasımı falan soruşdular. İkinci sual yaşım oldu. Yaşımı deyən kimi o dedilər ki, yəni yox siz artıq yəni bura uyğun deyilsiniz. Yaşınıza görə sizi götürə bilmərik kredit mütəxəssisi kimi. Yəni belə müsahibəmiz orta yəni bitdi. Yəni dedim ki, artıq yəni mən bura uyğun deyiləm, götürməzlər. Ona görə artıq mənim üçün yaş problemi de artık. Yani ben yaşıma göre kalmışam ki hara müraciət edeyim, hara CV veririm, hara vermiyorum. Onları yani bilmirəm artık. Yani. Ben sizin nesi yaşınız oldu? Ne var? Siz deyince. Nesi yaşınız var? 32 yaşım var, 32. Evet. O böyle yaşlı hiç. Bak, kod yazmasın, nokta kod yazmasın da yaşın ne önemi var? Sizin 50 yaşınız. Onlara lazım ki, o da tutsun notukun kabağında hemen kodları yazsın. Mənim lazım programını yaratsın. Senin yaşın ne kadar lazım? Zaten programımız ayrıca xidmətdə işləmir, da xidmət sifərsində işləmir. Onun dress kodu yoxdur ümumiyyətlə. Rahat geyinəcəyini, adam ancaq arxa fonda işləyir bu sözlə. Yəni yaşın bir önəmi yoxdur mən olaraq ait sayısın. İşinə problemsizsə bunun problemi yoxdur. Bir nə var? Bəs mühasiblik, məsələn mühasibliyi seçsəm, mühasibat üzrə davam eləsəm, mühasibat kursunu bitirsəm, yəni mühasibat sertifikatı əldə eləsəm, 3-4 aylık kursdur, yəni belə Hı-hı. maraqlanmışam kurslarla, yəni o mühasibliyi seçsəm, həm də ixtisasıma iqtisadiyyata yaxındır, onu seçib o üzrə davam eləsəm, yaş məhdudiyyəti, yəni yaşla bağlı problem yaşamaram ki sonradan. Yine deyirəm, mənə görə, məsələn, bəzi məsələ var, bir tələb qoyur. Mənə görə yaş limiti qoymaq etik bir şey deyil. Adam vəsifətdən yerinə yetirə bilirsə, bu problem deyil. Yəni, misal üçün deyirəm, yaşla bağlı nə deyə bilərəm? Məsələn, sən 56 yaşın varsa, 56 yaşın. Sən yatıb bir müəssisədə, nə bileyim, 8 min, 9 min işçi sayı olan bir müəssisəyə mühasib qoymayacaq. 56 yaşın. Nəyə görə? Bu sən 10 min adama əmək haqqı verirsən, düzdür. Hər hansı bir o grafik səhv eləmək ciddi bir problem yarada bilərdi. Bizdə sıfırın bir altı nəsiz. Yəni 50 yaşdan yuxarı artıq insan müəyyən qədər əvvəlki çirik olmur da. Amma 33 yaş böyük bir yaş deyil. Məsələn, 3 yaş balaca. Anladım. Yəni ciddi problem deyil, onunla narahat olma. Yeter ki işinin, belə deyək, mütəxəssis o, işini hər yerdə axtaracaq. O zaman yani siz nə məsləhət görürsünüz? Mühasibatlığı devam edeyim, ixtisasıma da yakında. Çünkü magistri dedim ki, bakalavr təhsilim var. Yani o diplomlarımın mənim gələcəkdə kariyeri artmağımda mənə yani istəyirəm bir köməkliyi dəyəsində, yani vəzifə yüksəlməyimdə, vəzifə artımımda falan mənə bir rol oynasın. Yani əlaqəli olsun ixtisasımla, yani işlədiyim sahə. O zaman yani hansısa bir mühasibat kursuna gelip mühasibatlığı bitirip sonra da bir yani işe düzelip belə dilə yavaş yavaş baş mühasibi falan da arta vəzifədə yüksələ bilərəm. Yani belə bu yolu seçsəm sizə mənə uyğun ola bilər. Məncə özünüzü harada görürsünüzsə, ora çox olur.
Özümü has olarak görmek istemiyorum. Özü neyse məcburiyyəsiz ki. Çünki yani muhasibatlıq dedim kimi IT-ni düzdür muhasibatlıqdan daha çox sevirəm. Ancaq yani muhasibatlıqı da sevirəm. Sadəcə IT-ni ondan çox sevirəm. Amma yani ixtisasıma uyğun gəlsin deyə sırf ona görə yani o çünki başqa iki seçim arasında qalmışam. Hələ ki muhasiblik və IT. Yani muhasibatlıq ixtisasıma uyğundur deyə onu seçirəm. IT-ni də sevirəm. Yani sadəcə IT-ni seçməməyimin səbəbi odur ki mənim ixtisasım da əlaqəli deyil. Yani ona görə belə çıxılmaz vəziyyətdə qalmışam ki, yəni seçimimi, seçməyimi necə eləyim də o prosesi Axı, bilmirəm mən. mən özümdən misal çəkirdim. Mənim ixtisasım insan dostuna əlaqəsi yaxın olsa da əlaqəsi yoxdur. Amma sevdiyim iş insan dostuna, insan dostuna işləyirəm. Sənin ixtisasına IT-yə uyğun olmaya bilər. IT-ni sevirsənsə IT-də işləyə bilərsin. Yə kurslara bunun mütəxəssis ola bilərsin. Və yekun deyim ben. Yenə yekun qayrıq Özür istəyirəm, sual verə bilərəm. Buyurun, buyurun. Mən de. CV'mizi size hansı maile gönderebilir bilərik ki, zahmet olmasa, eğer kusurlar varsa onunla bağlı məlumatı sizden alabilir. Sizin Siz şahsi mənim mailiniz. şəxsi mail ama siz mənim yazarsınız WhatsApp'da. Lab siz mənim WhatsApp'da atın. Mən sizə səsli Aha. gözlüyü söyleyeyim daha da. Olmasa da mail atarım, mail yazarsınız. Lab siz mənim çata yazarım, mail edərəm. Ona göndərərsiniz. Zahmet olmasa WhatsApp nömrəniz olsa lap yaxşı olar. İçin yazılan bu var ya, Çok komentə yazılan rahat götürebilirsiniz. sağ olun. Teşekkür ederim. Tamam. Ahmet gönderdim size. Ya da daha da bakabilirsiniz. Bir tane burada sual geldi. HR özü beynəlxalq sertifikatı necə əldə edilmiyorlar? HR'ın bağlı beynəlxalq sertifikatı çok değil. Kişi mühendisler biri SHRM değil, biri ise CIP değil. Onun bağlı her bir şirket onu böyle geldi. Təzgisiyle bilmiş beynəlxalq olduğundan icazə alınmalıdır. Ama bununla bağlı Google axtarış verirseniz, həmin sertifikat alınmasından bağlı tədqiq edilen insan kurslarına bağlı kurslar var. Oradan belə bəhs. Belə, hələ sualınız yoxsa yekunlaşdıraq. Çok sağ olun her şeye göre. Sağ olun. Teşekkürler. Nadir Bey, tövsiyeniz üstünde çok sağ olun. Ben teşekkür ederim. Çok sağ olun Bey. İnanam ki sizi almayacak narahat olun. Yaşı. Buradan Çok sağ toplanalım. olun. Gününüz uğurlu olsun. İnşallah yine görüşmek dileğiyle. Yaşı. Helalik. Herhalde sağ Sağ olun. olun. Çok sağ olun.